Biz klinikasının baş həkimi fitoterapevt Məlahət xanım Qəhrəmanova. Xoş gəlmişsiniz Məlahət xanım. Necəsiniz? Təşəkkür edirəm, sağ olun. Siz sağ olun ki, bizim dəvətimizi qəbul etdiniz və bugün yay aylarında xüsusilə bu suallarla bizə müraciət edən tamaşaçıların çoxluğunu, bu sualların çoxluğunu nəzərə alsaq, biz çox istəyirdik ki, məhz siz bu sualları cavablandırasınız. Bəli. Baxın, yay aylarında insanlar tətildədir və istər-istəməz il boyu bizim üçün çalışan bir bədənə bir dəstək lazımdır. Təbii ki. Və burada hansı manipulyasiyalarımı keçirdək, belə deyək, sağlamlığımızı qorumaq üçün daha çox nələrdən istifadə edək və necə edək? Bilirik ki, öd kisəsinin funksiyası və qaraciyərin funksiyası orqanizm üçün ən önəmli orqanlardan biridir. Orqanizmdə gedən bir çox patoloji amillərdə, demək, həzm sistemi orqanlarında öd və qaraciyərin, demək olar ki, başlıca rolu var. Həzm sistemi dedikdə biz ilk öncə, çox insanlar mədə bağırsaq kimi fikirləşir. Amma ödün funksiyasının və qaraciyərin funksiyasının çox önəmli yeri var ki, qaraciyərimiz bilirik ki, laborator funksiyası daşıyır və orqanizmdə olan bütün toksiki maddələrin zərərsizləşdirilməsində başlıca rolu var. Həmçinin də vitamin balansının normal orqanizmin daxili mühitin sabit saxlanmasında demək olar ki, qaraciyərin əvəz olunması yeri var. Öd kisəsinin funksiyasına gəldikdə isə biz bilirik ki, qaraciyər və ödün funksiyası bir-birindən ayrılmazdır. Öd kisəsinə, qaraciyərin məhsulu olaraq öd kisəsinin möhtəviyyatı bilirik ki, orqanizmdə, həzm sistemində birbaşa iştirak edir ki, bağırsaqlarda vitaminlərin sorulması, yağların həll olmasında öd kisəsinin funksiyası çox-çox mühüm demək olar ki, rolu var. Demək olar ki, orqanizmdə olan yağların 60%-nə qədəri öd turşusunun hesabına, demək olar ki, bağırsaqlardan sorula bilir. Əgər həzm prosesində hər hansı bir problem yaranırsa, təbii ki, bütün orqanlarda, bu orqanlar bir-birinə o qədər sıx bağlıdır ki, təbii ki, mədə-bağırsaq sistemində müəyyən patologiyalar yarana bilir. Öd kisəsinin funksiyasını biz daimi vurgulayırıq və bunun bir çox əlamətlərlə özünü biruzə verir ki, insanlar bugün ən çox rast gəldiyimiz hansı bir mövzudur? Köpürəm, ürəyim su bulanır. Su da içsəm, köpürəm, səhər yuxudan dururam, köpürəm və s. Bəli, hər ani bir, adi bir qida ilə də köpmə müşahidə oluna bilir. Burada bundan başqa biz görürük ki, belə insanlarda qəbizliyə meyillilik, ishala meyillilik, bəzən yuxudan duranda ağızda acı olma, dilin üstünün ərpli örtül olması, bu kimi hallar demək olar ki, insanları narahat edir. Və biz çox deyirik ki, bu cür xəstəliklər yaranır. Bunlar da başlıca yaranma amilləri infeksion xəstəliklərdir, viruslardır, bakteriyalardır və həmçində parazitar xəstəliklərdir. Bunlarla yanaşı biz çalışırıq ki, orqanizmdə daimi illər boyu dediyimiz kimi həm ödün yuyulma prosedurası, həm detoksu mütləq vurgulamalıyıq. Çünki orqanizmə yığılan o toksiki maddələr vaxtında orqanizmdən xarici olmursa, bilirik ki, onların allergik toksiki əlamətləri daha çox özünü biruzə verir. Yaşlı nəsil arasında gecə tutma şəkilli qaşınmalar, həddindən artıq əsəbi gərginlik, mənfi emosiyalar olduqda tez qıcıqlanma, ishala meyillilik, bəzən görürsünüz belə insanlar var ki, bunlarda allergik fonda gedən, görürsünüz ki, öd daşları olur, ödün qatlaşması, çöküntü, parazitlərin olması uzun müddət belə insanlar antihistamin dərman preparatlarından istifadə edirlər ki, heç bir effekt ala bilmirlər. Təbii ki, orqanizmdəki toksinləri vaxtında, həmin parazitləri, virusları vaxtında orqanizmdən uzaqlaşdırdıqda, demək olar ki, orqanizm öz funksiyasını bərpa edə bilir. Baxın, ödün yuyulma prosedurasını biz deyirik. Ödün yuyulma prosedurası dedikdə insanlarda bəzən ev şəraitində apardıqları tubaj anlamına gəlir. Bu, heç də doğru fikir deyil. Bəzi insanlar bunu edir və sonradan bunda effekt almadıqları üçün bunu bir yanlış olaraq heç bir xeyri yoxdur kimi qəbul edirlər. Amma əslində o tubajın, o detoksun normal aparılması orqanizmin tamamilə həm toksinlərdən, həm müəyyən bakteriyalardan, həm parazitlərdən təmizlənməsinə gətirib çıxarır. Qaraciyərdəki toksinlərin təmizlənməsi, öd mühitəviyyatının təmizlənməsi, mədə altı bəz axacaqlarında olan öd qalığının təmizlənməsi, bağırsaq daşlarının təmizlənməsi, mədədə olan qatı mühitəviyyatın təmizlənməsi, bağırsaq funksiyasının
tam yenidən bərpa olmasına gətirib çıxarır. Yəni bir növ orqanizm restart edirik. Bəli. Onlar bir-biri ilə çox sıx əlaqəli olduğu üçün bu prosedurlar aparıldıqda ödün yulma prosedurası bizdə necə aparılır? Bizdə bu... Bax, deyək ki, mən xəstəyəm, gəlmişəm və ödün yulması prosedurası istəyirəm sizdən. Necə olacaq? Nələr gözləyir məni? Təbii ki, bir gün öncə mütləq pəhriz təyin olunur. Bizim öz xüsusi reseplərimiz var. Həmin o əsasda siz həmin bir günü diyetanı saxlayırsınız və sonradan... Təbii ki, həmin günü səhəri acqarına klinikada olmalısınız. Bu prosedurda verilən o bitki tərkibli çaylar önəmlidir ki, o detoksu düzgün aparsın. Bəziləri angliski sol deyirik də, ingilis duzu ilə aparır, bəziləri yesuntiki ilə, bəziləri müəyyən prosedurlar aparır və bunların nəticəsi də istənilən kimi olmur. Ona görə bu verdiyimiz çaylar həm öd qovucu, həm qurt qovucu əhəmiyyəti var, hətta duz qovucu da əhəmiyyəti var. Və bu prosedur ki, klinikada aparılır, ödün yulma prosedurasından sonra ki, bizim xüsusi prosedura ki keçir, sonra bağırsaqların tam yulması aparılır və evə bir ay kurs müalicə verilir. Əsas önəmli olan ev şəraitində aparılan o müalicədir. Çünki yulmadan sonra axacaqların tam təmizlənməsi üçün, demək olar ki, həmin çayları, həmin dəmləmələri, siroplar və həmin antiparazit veririk, həmin öd qovucular veririk, həmin böyrəklərdə olan duz kristallarının təmizlənməsi üçün ümumi tam, hətta limfadrenaj deyərdim ki, limfalarda olan yığılan çökündər, bağırsaq xovlarında olan bağırsaq daşları, bunların hamısının təmizlənməsi orqanizmin funksiyasını bərpa edir ki, sonradan həmin insanlarda köp, gəyirmə, ürək bulanma, qəbizlik, bu kimi hallar aradan qalxır. Ki, bu da demək olar ki, orqanizm öz funksiyasını yenidən bərpa etmiş olur. Biz burada bundan yan keçə bilmərik, çünki əksər yaşlı insanlarda, istər yeni yetmələrdə, istər orta yaşlı insanlarda bu nəsil arasında da çox şikayətlər gəlir dəridə olan tünd qəhvəyi ləkələr və dərinin boğunuq olması, dərinin təravətli olmaması, tez-tez dəridə səpqilərin yaranması, əllərində, qollarında olan qaşınmalar, səpqilər və bəzən hətta onlar dırnaqlarla qaşındıqda... Dərinin cansız olması şikayətləri də olur. Bəli, onlar qaşındıqda orada hətta infeksiyalaşır və bəzi insanlarda yara halında müraciət edirlər. Burada həmin toksiki maddələrlə yanaşı yerli müalicə olaraq biz öz prosedurlarımızı aparırıq və müalicələrimizi tətbiq edirik, istənilən nəticəni almaq mümkündür. Nə qədər yeni yetmələrdə, üzdə, dəridə olan problemlər varsa, mütləq daxili orqanlar müalicə almalıdır. Əgər öddə qatlaşma varsa, öddə durğunluq varsa, parazitar xəstəliklər dedikdə, biz ən çox lembliozlara toxunuruq. Lemblianın bilirik ki, dəriyə, orqanizmə verdiyi zərər, bu məlumdur və insanlar arasında istər kosmetoloji vasitələrdə, istər dermatoloji xəstəliklərdə, istər mədə-bağırsaq həzm sistemi xəstəliklərində daxili orqanlarla aparılmayan müalicə istənilən effekti verməyə bilir. Ona görə bizim bütün prosedurlarda sırf təbii natural müalicələrə üstünlük verir. Bilirik ki, Nərgiz klinikasında aparılan müalicələr təbii üsullardadır. Bəli, klinikamız geniş spektri var. Məsələn, ola bilər ki, bir çox xəstəliklərin müalicəsi konservativ üsulla da aparılır, amma sırf mənim öz apardığım müalicələr təbii ki, sırf natural müalicələrdir. Bildiyim qədər siz patentləşdirmisiniz hətta bu məhsulları. Təbii ki, burada gördüyümüz antitoksin çayını görürük. Antitoksin çayı həmin xəstələrdə ödün yulmasından sonra verilən çaylardır və burada gördüyümüz antihelmetdir və bunlar ay ərzində xəstələrə təqdim olunur. Həmçinin də bunu da onu demək istəyirəm ki, komfort teya həm bağırsaq prestaltikasını bərpa edir, və həmçinin də bağırsaq daşlarını, bağırsaqları tam təmizlənməsində biz bundan geniş istifadə edirik. Burada gördüyümüz bu çayların əksəriyyətində komfortla yanaşı verilir. Ona görə ki, antitoksin çayı qaraciyərdə olan toksiki maddələri təmizləməklə yanaşı, öd yolları, öd axarı, iltihabı proses, mədəaltı vəz problemi olan insanlarda da tam effektiv təsirə malikdir. Biz ümumiyyətlə allergik reaksiyalara daimi toxunuruq və ümumiyyətlə lembliozlardan,
parazitar xəstəliklərdən yan keçə bilmirik. Ona görə ki, əksər demək olar ki, allergik reaksiyaların o toksiki təsirləri əksəriyyəti parazitar xəstəliklərindədir. Lambliozu olan insanların əksəriyyətində öd yolunda selin miqdarı artdığı üçün həddindən artıq selik toplandıqda təbii ki, qəbizliyə meyillilik yarana bilir. Həmçinin dəridə olan qaşınmaların, səpqilərin artmasına gətirib çıxara bilir. Biz çalışırıq ki, həmin prosedurlardan sonra verilən müalicə çox önəmlidir. Çünki tək tubajı eləyib ev şəraitində sonradan heç bir müalicə almadan təbii ki, heç bir effekt ola bilməz. Ona görə də bizim verdiyimiz prosedurların, müalicələrin üstünlüyü ondadır ki, heç bir kimyəvi qatqısı yoxdur və kimyəvi dərmanlardan istifadə etmirik. Bilirik ki, parazitar xəstəliklərdə işlənən dərman preparatları uzun müddət istifadə olunarsa, qaraciyərdə mənfi təsirlər və toksiki maddələrin yığılmasına gətirib çıxarır. Bu da sonradan allergik reaksiyaların artmasına gətirib çıxara bilir. Ona görə öd kisəsinin funksiyası bərpa olunduqda, həzm prosesi normal olduqda, dəridə yaranan həmin ləkələrin azalmasına, həmçinin o səpqilərin dəridən tamamilə yox olmasına gətirib çıxarır. Biz dəfələrlə burada bu müzakirələri aparırıq, tək sizin veriliş yoxdur, bir çox verilişlərdə. İnsanlar bəzən çox, məsələn, səthi müalicələrə üstünlük verirlər ki, tez hansısa həbi içsinlər, hansısa tableti içib müalicə olacaq. Bəli, 10 gün içərisində, bir həftə içərisində tam, əgər illərlə yığdığımız o toksiki maddələr orqanizmə illərlə toplanırsa, təbii ki, vaxt lazımdır ki, həmin toksinlər bədəndən xaric olsun. Həmin toksinlər orqanizmdə qaldığı sürədə, qaldığı müddətdə orqanizmdə həmin o gecə tutma şəkilli qaşınmalar yaşlı nəsildə nədən olur? Əksərən öd kisəsinin funksiyasının normal olmaması, öddə olan durğunluq, bəzən öddaşlarının olması təbii ki, həmin insanlarda gecə tutma şəkilli qaşınmalar verir ki, onlar da o əzab verici qaşınmalara görə insanlar ödü yolub müalicəni aldıqdan sonra 20 gün 15 gün ərzində o effekti hiss eləyə bilirlər. Mən indi qısa deyirəm, bəzən elə insan var orqanizmdən asılı olaraq. Müalicələr heç vaxt biz istədiyimiz kimi, istənilən kimi təsir edə bilməz. Çünki hər orqanizmin özünün reaksiyası var. Hər bir insanın özünün, siz demişkən, fərdi olaraq orqanizmin öz reaksiyası olur ki, bu da demək olar ki, təmizlənmədən sonra elə insanlar var 10 günə də, bir həftəyə də effekt verir. Adam var 20 günə, bir aya effekt verir. Yəni, bunların önəmi ondadır ki, orqanizm tam təmizləndikdə istənilən nəticəni almaq mümkün olur. Nəinki mədə-bağırsaq sistemi xəstəliklərində. Hətta bəzi insanlarda köp olduqda həddindən artıq taxikardiya olur, həddindən artıq təzyiqin yüksəlməsi müşahidə olur. Belə insanlar əsəbi gərgin olurlar və onlarda o ürək nahiyyəsində daimi narahatçılıq hiss edən insanların köp qaz azaldıqda, orqanizm təmizləndikdə onlar rahatlıqlarını tapa bilirlər. Aydındır. Əziz tamaşaçılarımız, nəzərinizə çatdırım ki, qonağımız Nərgiz Klinikasının baş həkimi, fitoterapeut Məlahət xanım Qəhrəmanovadır və biz bugün öd kisəsi və qaraciyərdən danışırıq və təbii ki, öd yollarının təmizlənməsi, ümumiyyətlə, öddə durğunluq və müasir təbabətdə bunun müalicə üsullarından danışırıq. Bax, Məlahət xanım, indi biz tətildəyik bir çoxlarımız və bir çoxları tətildən istifadə edib biraz bu xarici ölkələrə gedirlər və s. bədəni yüklüyürük, yəni lazımsız qidalarla da yüklüyürük. Bax, o tətillərdən döndükdən sonra necə bu çayların istifadəsi, bu detoks proqramlarının həyata keçirilməsi məqsədə uyğundurmu və hansı etaplar necə olunmalıdır? Təbii ki, hər bir kəs öz sağlamlığına nəzarət edən kəs o prosedurları eləməyi məsləhətdir. İldə neçə dəfə keçək bu prosedurlarda? Ən azından ildə 2 dəfə bu prosedurun aparılması. Bizim daimi xəstələr var ki, onlar ildə 2 dəfə bu prosedurları istifadə edirlər. Ona görə ki, onlar o müalicənin effektini hiss edirlər və özlərində o rahatçılığı tapırlar. Amma biz deyirik ki, məsələn, yay aylarında həqiqətən də orqanizm çox yüklənir. Bəzən uzun müddət, məsələn, qidalanmadığımız daha çox qidaları yay aylarında qəbul edirik. Yay aylarında qidalanma çox rəngərəngdir və orqanizmdə gedən problemləri aradan qaldırmaq üçün təbii ki, həm istər orqanizmin
daxildə olan problemlərini aradan qaldıraq, istərsə də dərimizdə özümüzü daha təravətli, daha gözəl istəyən insanlar bu prosedurları ildə ən azından 2 dəfə etmələri məsləhətdir. Bizim burada verdiyimiz çaylar, bayaq siz dediniz ki, patentləşmə. Təbii ki, burada yazılıb bütün bitkilərin tərkibləri və bunların farmakoloji təsir və kimyəvi tərkibləri var. Bunlar hamısı dərman bitkiləridir. Yəni, patentləşmiş o deməkdir ki, bu uca təsdiq olunmuş bir məhsuldur və sıradan bir məhsul deyil ki, məsələn, bayaqki xəstələrimizdən biri deyir ki, doktor, bəzən götürürlər bu bitkini, o bitkini öz başlarına içirlər. Biz qəbul edirik bu dədə-babalarımızdan qalıb, hər kəs istənilən vaxt, istənilən bitkilərdən istifadə edir. Amma bir şeyi unutmaq olmaz ki, əgər dərman bitkilərindən rəsmi qeydiyyatda olan dərman bitkilərimiz var ki, onları düzgün istifadə etdikdə qat-qat kimyəvi dərmanlardan effektiv və üstündür. Çünki orqanizmə heç bir mənfi təsiri olmur. Heç bir toksiki təsiri yoxdur. İstənilən dərman preparatının anotasiyasına baxsaq, onun nə qədər mənfi təsirlərini biz görmüş oluruq. Məsələn, xəstələr arasında çox rast gəlirik ki, dediyimiz o qaşınmadan, səpqidən əziyyət çəkən insanlar, antigistamin dərman preparatlarla istifadə edən insanlarda sonradan CD saxlama qabiliyyətini itirirlər və o birbaşa CD kisəsinə təsir elədiyi üçün. Çünki bu yaxınlarda bir neçə xəstələrimiz deyir ki, doktor, məndə belə bir hal var idi, amma indi bu müalicədən sonra o tamamilə dayanıb. Deyirəm ki, siz nə qəbul eləmişdiniz? Deyir ki, mən allergiyama görə uzun müddət antigistaminləri qəbul eləmişəm və ona görə də həmin insanlar bilsinlər ki, onlar uzun müddət o dərmanları ki, içirlər, həmin dərmanların təsirindən yaşlandıqca CD saxlama qabiliyyətini itirirlər. Çünki istər qaraciyərdə necə toksiki maddələr, parazitar xəstəliklərin dərmanları ilə yüklənirsə, mənfi təsirləri varsa, bir çox dərman preparatlarının da bu kimi demək olar ki, təsirləri var. Amma biz onu yaddan çıxarmayaq ki, mən hər verilişimin sonunda balzamlarda mütləq danışıram. Mütləq danışaq. Çünki saç balzamlarımızın effekti bugün bütün dünyaya məlumdur və bir çox ölkələrdə bugün geniş istifadə olunur. Məsələn, bir çox ölkələr dedikdə, Ərəb ölkələri bugün çox maraqlıdır və gələn hər bir turistlərimiz, qonaqlarımız da balzamla maraqlanırlar və alırlar. Hətta bildiyim qədərilə ölkələrin birində Pakistanda da çox maraqla qarşılamışdır. Bəli, Pakistanda da, bəli. Bugün bunların biz çalışırıq ki, başqa ölkələrə çıxışına. Çünki bu balzamın üstünlüyü ondadır ki, istənilən yaşda, istənilən halda hər bir kəsə sırf tük gətirir. İstənilən yaşda, istənilən başda. Bəli, yaşlı halda. Gətirmə qabiliyyətində malikdir. İndi bizim, məsələn, 79 yaşında xanım çox həvəslə gəldi və saçlarını bizə göstərdi ki, mən istifadə etmişəm. Doğrudan, həqiqətən mən özüm də o qədər möcüzələrlə rastlaşıram ki, yəni bu yaşda, bu dəridə o qədər həddinə 10 il, 7 il saçı olmayan insanların başında biz burada sadəcə birə səbir tələb eləyir. Çünki saçın əmələ gəlməsi. Total alopeçiya deyirlər ki, dünyada malicə olunmur. Amma mən bugün əminliklə buradan deyirəm ki, bizim balzamların sayəsində total alopeçiya tam 100% malicə olunur. Və bu faktlarla və bu elmi araşdırmalarla və onun bugün bu balzamın araşdırması demək olar ki, beynəlxalq Elmi Tədqiqat Mərkəzində, Pakistanın Karaçı şəhərində aparılır və çox-çox effektiv təsiri var. Yəni, saç dökülməsində bugün Azərbaycanda biz əminliklə deyə bilərik ki, bizim bu Məlahət Gel və balzamları çox effektivdir. Mən bugün biraz qısa da olsa Geldən danışmaq istərdim. Buyurun, ətrafı danışa bilərik, hələ vaxtınız var, doktor. Qeyd edim ki, qonağımız Nərgiz Klinikasının baş həkimi, fitoterapevt Məlahət xanım Qəhrəmanova dəyərli tamaşaçılarımız. Sizin də suallarınız varsa 02-404-3115 nömrəsində hələ ki zəng edə bilərsiniz. Buyurun. Biz çalışırıq ki, həmişə balzamları çox göstəririk və danışırıq. Gel də balzamla eyni effektə malikdir. Onları bərabər mi istifadə etmək lazımdır, yoxsa ayrı-ayrı? Yox, ayrı-ayrı istifadə olunur. Amma gelin üstünlüyü ondadır ki, gel həmi quru saçlarda, həmçinin də boyalı saçlarda daha effektiv təsirə malikdir. Bunun qatlaşması, yəni bunun tərkibi biraz balzama nisbətən daha yumuşaq və qatıdır. Ona görə ki, bunun, məsələn, verilişdən qabaq dediyim, ona görə deyirəm ki, bəzən saçları tökülən xanımlar gəlir çox həvəslə ki, doktor, baxın, alopeçiyalarda
çox effektiv təsiri var. Total alopeçiya olsun, istər ocaqlı tökülmələr az olsun, istər qaşda, kiprikdə, bütün bədəndə olan tökülmələr. Bəzən bunları biz araşdırma eləyirik və araşdırma nəticəsində olan demək, patologiyanı aradan qaldırmaqla biz saç balzamlarını və gellərini geniş istifadə edə bilirik. Hı-hı. Çünki yerli müalicə ilə yanaşı, bəzən bilirik ki, xəstə saçın tökülməsi bir çox səbəbdən ola bilər. Hökm deyil ki, tək balzamla olsun. Balzam istənilən saçda, istənilən yerdə o effekti verir. Hı-hı. Amma bu gellərin üstünlüyü ondadır ki, əgər saçda biz dediyimiz kimi həmin yağlanma varsa, qaşınma varsa, səpki varsa, saç dibində qızartılar olur. Biz indi elmi araşdırmalarda aha, çox müzakirələr aparırıq və bunların tərkibində olan komponentlər birbaşa tük dibinə, tük soğanağına təsir etdiyi üçün çox da effektiv nəticələri var. Biz verilişdən əvvəl də mən məsələn bir çox ölkələrdən gələn məktubları izlədim. Ən çox gələn məsələn çaylarımızda demək olar ki, stop diabetdir. Ən sevdiyiniz çayınız hansınızdır? Antitoksin. Antitoksin. Bəli. Ən sevdiyiniz odur. Bilirsiniz, antitoksin və bu stop diabet ki var, bu çaylara çox böyük maraq var başqa ölkələrdə. Bilirik ki, dünyanın bütün ölkələrində stop diabet, yəni şəkərli xəstələr çoxdur və yetərincədir. Bu həyat tərzidir və artmaqdadır. Amma sizin dediyiniz kimi ən çox sevdiyim antitoksin çayıdır ki, bu bütün xəstəliklərdə istifadə olunması, orqanizmin tam təmizlənməsi, orqanizmin funksiyasını bərpa edərək bir çox xəstəliklərdən bizi azad etmiş olur. Ona görə mən bunları bəzən balzam və gellərdən danışırdım. Yəni, onları bəzən paralel veririk. Aha. Orqanizm, yəni, həm bədəni təmizləyirsiniz. Bəli, təmizlənməsi ilə yanaşı gedən prosedurlar. Baxın, saç balzamı biz istifadə edirik, saç gellərindən istifadə edirik. Saçın tam parlaq və bərpa oldu. Əgər daxildə problem varsa, bilirik ki, hormonal problemlər saçı tökə bilir. Hı-hı. Testosteron yüksək olan insanlar var, istər kişilərdə, istər qadınlarda. Mədə-bağırsaq sistemi xəstəlikləri. Həmçinin parazitar xəstəliklər çox-çox rast gəlirik. Parazitar xəstəliklər ola-ola saç müalicə eləyirlər. Hı-hı. Amma o heç bir nəticə almır. Sonunda o xəstələr bizə yaxınlaşırlar. Və biz o analizlərə baxanda həddindən artıq askaridin olması, bəzən lambliozlar, bəzən enterobioz, abstrixoz, istər toksikar, bir çox qurd növləri var. İstənilən qurd xəstəliyi saç tökülməsində mühüm rolu var. Məsələn, endemik zonalarımız var ki, bizim bu zonalarda askarid qurdları çox geniş yayılıb. Və bəzən toksikara çox-çox rast gəlirik. Yəni, it, pişiklə, heyvanla təməsdə olan insanlarda çox tez-tez rast gəlinir və yüksək titrlər. Onlar o qədər dərlərində problem olur o xəstələrin. Saçları tökülür, narahat olur. Onlar uzun müddət mədə bağırsaq xəstəliyinə müalicə alırlar. Amma problem onlar fikirləşmir ki, bir də bir şey var ki, məsələn, toksikar analizi, abstrixoz, bu kimi analizlər çox da yoxlanılmır. Şablon olaraq bütün klinikalarda ancaq lambli askarida yoxlanır. Gələn analizlərin əksəriyyətində lambli askarida, lambli askarida. Axı bir şey fikirləşin, əgər bu insanlar heyvanlarla iti, pişiyi olan insandırsa, mütləq dərisində problem yaranırsa, abstrixozun orada birbaşa rolu var. Həmin insanlarda toksikar varsa, lambli askarida yoxdur, get. Getdi, xəstə deyir ki, məndə bu qurt yoxdur. Ondan tamamlanır, gedir müalicə alır. Uzun müddət müalicə götürürlər. Mədə bağırsaq sisteminə, dəriyə heç bir effekt almırlar. Amma yaxınlaşırlar. Həmin qurtlar aşkarlananda, ay ərzində o qurtlar təmizləndikdən sonra dəridə 10 gündən sonra gələndə xəstədə həmən effekti hiss eləmək mümkündür. Yəni, mən bunu deməkdə məqsədim odur ki, bizim klinikamızda parazitar xəstəliklərin bütün demək olar ki, reaktivləri var. İstər blastosisti, axır vaxtlar ona da çox rast gəlir yox qurt növlərinə. Enterobiozlar, tükbaş, biz quyruq. Məsələn, bəzi xəstələr gəlir elə müalicədə elə qurt növləri görürlər ki, çünki bizim bu anti-helmet çayımızın bir gözəl üstünlüyü də odur ki, bu komfortla paralel verir. O çayı içəndə xəstələr o qurtları gözləri ilə görə bilirlər. Hətta 2-3 qurt növünü, məsələn, telefonla çəkib gətirirlər, göstərirlər ki, doktor, uşağımdan bu düşdü, bunu gördü. Bəzən özümüz də
Bax, yay aylarında xüsusilə diqqətli olmalıdır. Çünki tətildir, uşaqlar çöldə bayırda oynayır, bəzən heç əllərini yumurlar və yaxud yulmamış o meyvələrdən, tərəvəzlərdən istifadə edirlər ki, daha sonra bu şikayətlər meydana gəlir. Dünən maraqlı bir xəstəmiz var idi. Siz dediyiniz kimi, deyirəm ki, bəs sizə olmaz da ki, əlində 20 ilə yaxın idi ki, əlləri partlayıb, qabıq verir. Bu dermatomikozlar bu saat çox yayılıb. Məsələn, bu xəstənin əli 20 il o insan o cür gəzib əziyyətlə. Bir ayı tamamdır gəlib, göstərir ki, doktor, baxın, 80%-ə qədər əllərim sağalıb. Mən ona deyirəm ki, axı, sizdə bu qurtlar var idi. Biz bu qurtlarla müalicə eləmişik, yanaşıq etdiyi üçün siz yaxşı effekt almışsınız. Amma olmaz. Bayır yeməklərindən istifadə etməyin, semiçqadır, siz dediyiniz ki, meyvə tərəvəz. Deyir elə, doktor, mən həmişə meyvəni ağaçdan götürür, elə belə yiyirəm. Yəni, biz istənilən sağlam insan istənilən yerdə, istənilən xəstəliyə yoluxa bilər. Bu qaçılmazdır. Amma orqanizmin immun sistemi möhkəm olarsa, o insanlar o qurt qovucu sürfələrini qova bilirlər. Amma bəzən də görsünüz ki, orqanizm zəif olanda onlar özlərinə yer eləyir, uzun müddət yaşaya bilir. Bəzən o orta nəsil, bu yaşlı nəsil arasında deyirlər ki, bizdə qurda ola bilməz. Amma bugün biz bunun şahidiyik ki, 10 xəstənin analizi qoyulursa, 8-də mütləq qurt aşkarlanır. Yaşlı nəsil arasında çox-çox qurtlara rast gəlirik. Bəzən analar gəlir, analiz verir, özü çox narahatdır. Biz baxırıq ki, ailədə yoluxmanı elə ana aparıb. Çünki uşaqlarda titr az olur. Amma analarda yüksək olur. Bəzən belə bir anlamda var. O zaman ailədə birində varsa, özür istəyirəm, sözünüzü kəstim. Ailədə birində qurt aşkarlanıbsa, o zaman bütün ailə üzvləri müayinə olub, bir dəfəlik müalicə olunmalıdır. O daha effektli olur və daha yaxşı olur. Bəzən indi, bəzən istəmirlər. Deyirsiniz ki, ən azından bunları qəbul eləyin, bu tablet qanı alın için, ya heç olmasa nə isə eləyin. Bəzən görsünüz ki, istəmir valideynlər. Deyirəm ki, onda sizin elədiyiniz müalicənin anlamı nədir? Evdəkilərdən qayıdıb yoluxma. Yəni, bunlar mütləq şərtdir. Siz dediyiniz kimi, təbii ki, ailədə bütün üzvləri narahat olmalı və eyni anda, eyni vaxtda müalicə aparmaları məsləhətdir. Əsas məsələ odur ki, valideyn özü maraqlı olmalıdır. İldə ən azından bir xroniki gepatiti olan uşaqlar xəstələrdə, bir də ki, parazitar xəstəliklərdə ən azından ildə 2 dəfə müalicə aparılmalıdır. Xroniki gepatiti olan xəstələri niyə vurguladım? Son vaxtlarda orta yaşlı insanlar, bəzən gəlir ki, mən uşaq vaxtı sarılıq keçirmişəm, amma illər keçdikcə o Botkin xəstəliyi, keçirdiyiniz sarılıq qaraciyərdə öz işini görür. O çox gizli gedir. Ona görə xroniki gepatiti olan insanlar 6 aydan artıq davam edən bilirsiniz ki, iltihabı proses özü də xroniki gepatitlərə aiddir. Amma mən ən çox vurgulamaq istəyirəm, kiçik yaşlarında sarılıq xəstəliyi keçirən insanlar mütləq ildə 2 dəfə həmin o detoksu da aparmalıdır, həmin o tubajı da eləməlidir. Ən azından elementar müalicə metodlarından qaraciyərə görə istifadə etməlidirlər. Aydındır. Bizim neçə dəqiqə vaxtımız var? Bir dəqiqə vaxtımız qalıb. Son olaraq, Məlahat xanım, biz tamaşaçılara məlumat verək ki, Nərgiz klinikasını hansı xəstəliklərlə müraciət edə bilərlər? Biz klinikamızda bayaq qeyd etdiyim kimi geniş profillidir. Amma istənilən vaxtı, istənilən xəstəliklərlə bağlı cərrahiyyə əməliyyatı yoxdur bizdə. Amma istənilən xəstəliklərlə bağlı müraciət edə bilərlər. Çünki bizdə bütün ortoped həkim, ginekoloji, fizioterapiya, böyük geniş fizioterapevtik kabinetimiz var və həmçinin şöbə var. Allergologiya var. Allergologiya, bəli. Bizim profesorumuz Lalə xanım Allahverdiyeva klinikamızdadır. Həmçinin kinezoterapiya bugün bizdə çox geniş istifadə olunur. Çox gözəl idman zalımız var. Kinezoterapiya bilirsiniz ki, yırtıqlarda, bel fəqərələrində, protuziyalarda çox effektiv əməliyyatsız müalicədir. Uşaqlarda skaliozdur, kifozdur, lardozdur, bu kimi xəstəliklərdə istifadə olunan geniş fizioterapiya və masaj, həmçinin də kinezist çox Moskvadan gəlmiş, çox gözəl mütəxəssisimiz var. Aydındır və sizə də təbii ki, həm saç, həm dəri problemlərindən, həm bəli, bütün bu xəstəliklər özümü sadalamadım. Sizi artıq hər kəs tanıyır. Çünki həm istər marifləndirmə işləriniz olsun, istər bu məhsulların Azərbaycanda istehsalı və xaricədə ötürülməsində də böyük rolumuz var ki, biz göstəririk ki, nəinki xaricdən bizə həmişə gəlir, bu dəfə bizdən xaricə ixracat misiyasında biz iştirak edirik.
edirik və Madein Azərbaycan brendi olaraq biz də öz məhsullarımızı xarici ölkələrə çıxartmışıq və dövlət proqramında da biz iştirak edirik bu ixracatla bağlı. Təşəkkür edirik. Sağ olun ki, varsınız. Sağ olun ki, bizimkisiz. Və biz